yerine getirecek. Hakim canlı setti. Yerine doğru apardı. Şimdi burada Sevinç Cəfərzadə ve Kristina Bakaranze karar vermelidir. Kim zərbəni indirəcək? Sevinç çekildi. Kristina'nın zərbəsi ve top kapıdan keçir. Deyəcəyi təkrarı. Kristina'nın zərbəsi mükemmel alınır. Mükemmel. Mühtəşem bir gol izledik. Başta zərbə indirməyə hesablanmışdı. Ama əksər ötürmələrin karşısında müdafiyyətlərimiz kəsirdi. Biz isə Nazlıcan Parlak'ın olduğu sol cinahdan daha fəal hücumlar təşkil edirdik. İndi burada küncdən zərbə yerinə yetirilir. Nazlıcan Parlak qapı qarşısına ötürmə. Başta zərbə indirmək mümkün olmur. Təkrar zərbə və Maryam Ollayeva. Hesabı diri təkrarı Nazlıcan Parlak'ın ötürməsi. Geri qaydan top. Maryam Ollayeva yerle zərbə indirir. Ve topu Johansen'in kapısından keçirir. Zərbə meydançasına ötürmə. Başla zərbə ve top kapıdan keçir. Təəssüf. Zərbə meydançasına ötürülən topu kapıdan keçirməyi bacarır. Vilemos Kristiansen. Orada Ayşen Əhməd.